Salam. Bugünkü dərsimiz Azərbaycan Cəlalilərin və Teymirlərin hakimiyyət dövrü altında olacaq. İlk öncə Cəlalilərin hakimiyyət dövründən danışacaq, daha sonra isə Teymirlərin. Bu dərsi dinləməmişdən öncə bundan öncəki dərsimizi, müzakirələri dinləsəniz, dərsi daha rahat başa düşə bilərsiniz. İndi isə keçək dərsimizə. Biz keçən dərs keçdik ki, 1335-ci ildə Hülakilər dövlətində Əbu Səid öləndən sonra Hülakilərdə ağalığı ələ keçirmək üçün mübarizə başladı. Buradan Şirvanşahlar, Cəlalilər və Çobanilər Azərbaycanda hakimiyyəti ələ keçirmək istəyirdilər. Ən çox fərqlənən bunlar idi. Çobanilər bu mübarizədə qalib gəldilər və 1338-1357-ci illəri əhatə edən Çobani ağalığı dövrü başladı Hülakilərdə. Biz bunu keçmişik, düzdür. Şirvanşahlar bilirik ki, öz yerində qaldı. Bəs Cəlalilərə nə oldu? Cəlalilər getdilər Bağdada. Bağdadı mən xəritədə yerləşdirəcəm. Siz onun Azərbaycandan məsafəsinə baxa bilərsiniz. Özünüz də əlinizin altında xəritə varsa, oradan Təbrizi də işarələyin. Bağdada ki, aradakı məsafəni başa düşəsiniz. Və istənilən xəritədə Bağdadı seçə bilərsiniz. Demək, 1338-ci ildə Şeyx Həsən Çobani hakimiyyəti ələ alanda Hülakilərdə Böyük Həsən o da Bağdada çəkildi və 1340-cı ildə Cəlalilər dövlətini yaratdı. Paytaxtı hara idi? İlk əvvəl Bağdad. Cəlalilər dövləti 1340-dan 1410-a qədər mövcud olub. Bəs 1340-dan Azərbaycanda hökm sürübmü? Cavab xeyr. Onda Azərbaycanda hakim Hülakilər idi. 1357-ci ildəki Qızıl Ordu tərəfindən Hülakilərin varlığına son qoyuldu. Ondan sonra artıq biz bildik ki, Qızıl Orduda geri çəkiləndən sonra orada hakimiyyət boşluğu yarandı. Bu hakimiyyət boşluğundan istifadə edən Şeyx Veys 1359-cu ildə hücum edib Təbrizi tutdu. Və Kürdən cənubdakı Azərbaycan torpaqlarını ələ keçirdi. Niyə Kürdən şimaldakıları ələ keçirə bilmədi? Çünki orada Şirvanşahlar dövlətinin tərkibində idi. Orada belə cənubdakı kimi feodal mübarizəsi yox idi ki, asanlıqla ələ keçirə bilsin. Demək, 1359-cu ildə hücum elədi Azərbaycana. Kürdən cənubdakı bütün Azərbaycan torpaqlarını ələ keçirdi. Bağdat yenə öz əlindədir. Amma paytaxtı Bağdatdan götürdü Təbrizə. Bəs Şirvanşahlar dövlətini nə vaxt işğal edib? 1367-ci ildə onun Şirvanşahlar dərsində daha aydın danışacağıq. Böyük Həsən, indi bildiyimiz, dedi ki, 1340-cı ildə dövləti yaratdı. 40-dan 54-ə qədər onun hakimiyyət dövrüdür. 1354-dən 1374-cü ilə qədər Şeyx Üveys hakimiyyət sürübdü. Və bizim keçdiyimiz Cəlalilər dövlətinə aid 3 hökmdar keçirik, başqa yox. Keçdiyimiz 3-cü hökmdarı da Sultan Əhməddir ki, o da 1382-1410-cu illərdə hakimiyyətdə olubdur. Böyük Həsən dedik dövləti yaratdı. Şeyx Üveysin hakimiyyət dövründə hücum elədi 59-cu ildə. Azərbaycanı tutdu, Azərbaycanın Kürdən cənubdakı torpaqların. 67-də Şirvanşahları tutan da Şeyx Üveysdir. Paytaxtı Bağdatdan Təbrizə köçürtdü Şeyx Üveys. Və Dövlətxana sarayını inşa etdirdi Təbrizdə. Bundan başqa bəzi islahatlar keçiribdi. Bunun keçirdiyi islahatların nəticəsində iqtisadiyyat inkişaf elədi və mərkəzi idarə etmə sistemi möhkəmləndi. İndi biz keçək ətrafı dərsin qalan hissəsindən danışaq. Davam edək. İndi biz Cəlalilər dövlətinin sonuncu hökmdarı olan Sultan Əhməddən danışacaq. Sultan Əhməd 1382-1410-cu illərdə hakimiyyətdə olmuşdu. Və onu, demək, Qara Yusif tərəfindən öldürülmüşdü və Cəlalilər dövlətinin varlığına son qoymuşdu. Onun hakimiyyət dövründə hakimiyyətə gələn kimi feodallar arasında mübarizə başladı. Hərbi, ölkə hərbi qarşıdurma meydanına çevrildi. Yəni, Toxtamış xan bir tərəfdən, Teymurlər bir tərəfdən ölkə təmiz qarşıqlıq dövrü keçirirdi. 1385-ci ildə Toxtamış xan, Qızıl Ordu xanı Toxtamış xan ölkəyə qarətçi yürüşlər elədi. Və Təbrizi ələ keçirdi hilə yoluyla. Biz, yəni bu hilənin nəcür olduğunu bilirik. Əhalini aldatdı ki, biz sizlə sülh bağlayırıq
Lakin əhali silahı yerə qoyandan sonra şəhəri ələ keçirtdi. Bundan sonra qoşunu iki yerə böldü. Bir hissəsi Mərənddən Naxçıvanı ələ keçirdi, digər isə Əhərdən keçib Qarabağı ələ keçirdi. Çoxlu qənimət və 250 mindən artıq 100 minlərlə əsir ələ keçirdi. Lakin Əmir Teymurun yürüşünü eşitdikdə isə geri qayıtmalı oldu. Əmir Teymur Azərbaycana 3 dəfə yürüş edibdi. Bir bu yürüşlərdən danışarkən mən Şəki hakimliyi məsələsini bu yürüşün içində danışmayacağım. 3 yürüşü də deyəndən sonra Şəki hakimliyini tək ayrıca bir hissə kimi izah edəcəm ki, sizin beyninizdə qarışmasın. 1986-cı ildə Əmir Teymur yürüş edir. Birinci yürüşüdür. Üçüllük yürüşdə deyirlər bəzən bana. Yürüş edərkən Azərbaycanda hakimiyyətdə kim idi? 1882-dən 1410-a qədər hakimiyyətdə olan kim? Sultan Əhməd. Sultan Əhməd nə Toxtamış xan Azərbaycana yürüş eləyəndə onun qarşısında durdu. Nə də Əmir Teymur. Əmir Teymur da yürüş eləyəndə yenə getdi Bağdada çəkildi. Və Bağdada çəkildiyi ölkədə Əlincə qalasından başqa bütün ərazilər ələ keçirildi. Demək, Cəlari əmirlərinin bir hissəsi Bağdada getdi, bir hissəsi isə Əlincə qalasına. Bu Əlincə qalasından başqa bütün Azərbaycan işğal olundu. Bağdadı nəyə görə demirəm? Çünki Bağdad Azərbaycan deyil. Sözə diqqətli olun, biz deyirik ki, bütün Azərbaycan işğal olundu Əlincə qalasından başqa. Bu zaman Şirvanşah 1. İbrahim getdi onun yanına və itaət elədi ona. 1387-ci ildə Toxtamış xanın Buxara və Səmərqəndə hücumu ilə əlaqədar Azərbaycana Miranşahı demək, hakim təyin edib getdi Toxtamışla döyüşməyə. Biz Teymurlar dərsi və Qızıl Ordu dərsindən danışanda Toxtamış və Əmir Teymur arasında olan münasibətlərdən daha ətraflı danışacaq. Amma qısaca onu deyim ki, Toxtamış xanı hakimiyyətdən deviriləndə Əmir Teymur onu qoşunla təhsis edib, özü də köməyə gedib, onun əlindən alınmış hakimiyyətini özünə qaytardı. Və beləcə onu özündən bir, belə desək, vasıl asılılığına saldı. Lakin Toxtamış bir müddət keçəndən sonra oradakı, indi o da başqa mövzudur, vaxtı gələndə biz o dərsə danışanda mən sizə izah edəcəm nəyə görə. İndi belə deyil, bəzi məsələlərə görə artıq Əmir Teymuru tanımadı və Əmir Teymura qarşı mübarizəyə başladı. 1387-ci ildə Buxara və Səmərqəndə yürüşü nəticəsində Əmir Teymur Azərbaycanı tərk elədi və getdi onunla döyüşməyə. İndi keçək biz digər hissədən danışaq. 1392-ci ildə Əmir Teymur Azərbaycana ikinci yürüş elədi. Çünki Miranşah Azərbaycanı layiqincə idarə edə bilmirdi. Bu yürüş zamanı da eyni Əlincə qalasından başqa bütün Azərbaycan işğal edildi. Birinci və ikinci yürüşdə işğal baxımından eynidir, fərq yoxdur. Bu zaman Bağdadda tutuldu, dağıdıldı və Gürcüstan zəbt edildi. Daha sonra 1395-ci ildə Terek çayı sahilində döyüş oldu. Bu zaman Toxtamış xanla, Qızıl Ordu xanı Toxtamış xanla Əmir Teymur qarşılaşdı və Əmir Teymur bir fatih idi və 1395-ci ildə Terek çayı sahili döyüşündə Qızıl Ordu dövlətini Toxtamış xanı məğlub etdi. Bundan sonra 1398-ci ildə Hindistana yürüş elədi. 1399-cu ildə Əmir Teymurun Azərbaycana 3-cü yürüşüdür. Bu yürüş zamanında Qarabağ da məskunlaşdı, yenə Təbrizə ələ keçirdi. Yəni, biz bilirik ki, bütün artıq Azərbaycan onun əlində idi Əlincə qalasından başqa. 1400-cü ildə isə Əlincə qalasını da müqaviməsiz tutdu. Çünki Əlincə qalasının bu qədər əhəmiyyəti onda idi ki, Cəlalilərin xəzinəsi orada yerləşirdi. Amma Sultan Əhmədin oğlu xəzinəni də götürüb getdiyinə görə artıq qala əvvəlki müdafiə oluna bilmədi, çəkişmələr var idi və 1400-cü ildə Əlincə qalası müqaviməsiz şəkildə Teymurlara tabi oldu. Bundan sonra Bağdada yürüş elədi. Bu zaman Qara Yusif və Sultan Əhməd oranı tərk edib Misrə getməyə məcbur oldu. Və 1405-ci ildə Çinə səfər zamanı Əmir Teymur öldü. Biz indi digər baş verən hadisələrdən danışacağıq. Sizə mən Şəki hakimliyinin bu hadisələr zamanı göstərdiyi mövqeyi qısa şəkildə izah edim. Demək, Şəki məsələsində danışaq və dərsimizi bitirək. Düzdür, bu Şəki məsələsindən biz bundan sonraki dərsimizdə danışacaq. Amma bura aid olan hissəsim qısaca deyil. Yadınızdadırsa, biz birinci və ikinci yürüşün nə demişdik? Əlincə qalasından başqa bütün Azərbaycan torpaqları Teymurlara birləşdirdi.
Əlincə qalasından başqa bütün Azərbaycan torpaqları deyəndə Şəki onun içində gedir, əlbəttə gedir. Şəki də Azərbaycandır. Demək, birinci, ikinci yürüşdə sözsüz şəkildə, mübahisəsiz şəkildə Şəki hakimliyi ora tabi edilib. İndi ona qısa baxırıq. Birinci və ikinci yürüşdə Seydi Əli Şəki hakim olubdur. Və həmin hakimin dövründə birinci yürüşdə, 1386-cı ildə olan üçünlük yürüşdə Şəki itaət altına aldı. Lakin Əmir Teymur ki Azərbaycanı tərk elədi, o anda Seydi Əli itaətdən imtina elədi və müstəqil siyasət yeritdi. Ona görə uyğun gəlirdi, Əlincə qalasından başqa bütün Azərbaycan torpaqları birinci yürüşdə tabi edildi. İndi baxaq ikinci yürüşə. Yenə hakim kim idi? Seydi Əli. Axı bilirik, Əmir Teymur gedəndən sonra itaətdən çıxıb. İkinci yürüş zamanı demək itaətdə deyildi, amma qarət edildi, dağıdıldı. Seydi Əli də gürcülərlə ittifak bağlamışdı ki, nəyə görə bağlamışdı? Əlincə qalasına kömək etsin. Lakin bu dəfə də Seydi Əli öldürüldü. Yenə Şəki hakimliyi itaət altına alındı. Demək, həm birinci və həm ikinci yürüşdə Şəki hakimliyi itaət altına alındı. Burada bir mübahisəli məsələ yoxdur. İndi keçək üçüncü yürüşə. İkinci yürüşdə dedik, Seydi Əli öldürüldü. Hakimiyyətə kim gəldi onun yerinə? Oğlu Seydi Əhməd. O da Şirvanşah 1. İbrahimin vasitəçiliyi ilə getdi Əmir Teymurun huzuruna və ondan tabiçiliyi seçdi. Demək, nəticə nə oldu? Hər 3 yürüş zamanı Şəki hakimliyi Əmir Teymura tabi olubdur. Bu qədər sadə. Bugünlük dərsimiz bu qədər. Sağ olun.